Salamu aleyküm, rahmetullah ve berekat. Qardaş soruşur ki, rükudan qalxanda səmiyallahu ləmən həmidə dedikdən sonra yenə də təkbir gətirmək lazımdır. Xeyr, səmiyallahu ləmən həmidə kifayət edir. Aleyküm salam ve rahmetullah ve berekat. Qardaş soruşur ki, səfərdə namazlar birləşdirilir. Bəs səfərdə zöhrlə asrı birləşdirmək olar? Bəli qardaş, cümə günü zöhrlə asrı birləşdirmək olar? Bəli, zöhrlə asrı da birləşdirmək olar. Burada bir şey yoxdur, nə də xilaf yoxdur. Sonra qardaş ki, bəs eşitmişəm qadağanda axı cümə günü zöhrün asrı birləşdirmək. Cümə günü qadağandı ixtilaf olaraq, qadağandı cümə ilə asrı birləşdirmək. Bəzi alimlər deyir, birləşdirmək olmaz. Və digidir, cümə başqadır, zöhr başqadır. Və cümə zöhrdən bir neçə yöndən fərqlənir. Ona görə cüməni zöhrə qiyas eləmək olmaz. İbn-i Hüseymin və digər alimlər bunu deyirlər. Ancaq Şeyx Albani və başqaları deyirlər ki, yox. Cümənin iki vaxtı var. Var duha vaxtı, bir də var zöhr vaxtı. Əgər cümə duha vaxtı qılınarsa, birləşdirmək olmaz. Yox, əgər zöhr vaxtı qılınarsa, o zaman birləşdirmək icazəlidir. Niyə görə? Deyirlər ki, burada əslində onu zöhrə qiyas eləmək düzgün deyil. Çünki bunun birləşdirmə illəsi məşaqqəti ortadan qaldırmaq, asanlaşdırmaqdır. Və deyir ki, orada nə fərqi var ki, orada qılınan cümə namazı olsun, yoxsa zöhr olsun? Madəm ki, orada illət asanlaşdırmaqdır, yəni səbəb asanlaşdırmaqdır birləşdirmək səbəbi. Və deyir, o səbəb yenə də yerindədir, qaimdir, durub orada. Ona görə birləşdirmək icazəlidir, zöhrlə, cümə ilə asrı da. Düzün Allah bilir. Aleyküm salam, salam, bərəkət. Qardaş soruşur ki, bəzi məzhəb şeyləri var, davamçıları. Onlar gedib ev tutub orada həftə ilə Quran oxuyurlar. O bidətdir yoxsa yox? Əgər müraciə eləyirlərsə, təkrar edirlərsə və yaxud müzakirə ilə dərs kimi, devrə kimi orada yollarda nə bidət var ki? Baxır, indi onu necə eləyirlərlər. Aleyküm salam, salam, bərəkət. Qardaş hədis barədə soruşur ki, Rasul sallallahu aleyhi ve sellem buyurur ki, kim tezdən durub cümə günü qusul alarsa və dəstəmaz alarsa və evdən tez çıxar və yolda da ləngimədən gedib məscidə çatarsa və imama yaxın oturub sakit qulaq asarsa və miniyə də minməzsə yolda, onun hər addımına bir gecə namazı savab, bir il gecə namazı və bir il gündüz orucu savabı var. Bəli, hədis həssi səhiyyidir, Şeyx Albani həssi səhiyyiləşdirib. Son qardaş soruşur ki, kimsə piyada məscidə gedirsə, o ayaqla getmək savabını itirir. Şeyx İbn Hüseyminin bu barədə lətafətli bir cavabı var. Deyir ki, hər təkərin fırlanması bir addım sayılır. Aleyküm salam və rahmatullah. Qardaş soruşur ki, Yusuf əleyhissalamın atasını gözünə sürtməyi köynəyin, oğlun köynəyi. Bu nə adlan vasitədir? Yox, bu təbarrukdur. Təbarrukdur. Yəni peyğəmbərlərin əşyasından təbarruk eləmək icazəlidir. Və bu da yalnız və yalnız peyğəmbərlərə xasdır, başqasına deyil. Yəni əşyalar olaraq. Qardaş, vitr namazının fəziləti barədə o geniş mövzudur da. Mən burada bir iki də hədislə necə deyim? Vitr namazı çox fəzilətli bir şeydir. Vitr namazı. Vitr namazı Rasul sallallahu aleyhi ve sellem hətta səfərdə belə tərk eləməyib. Amma o ki, qaldı hədisə ki, vitri qılmayan bizdən deyil, o hədis zəifdir. Vitr namazının vacib olmaması vardır, elm əhli ixtilaf edib. Racih olan görüş odur ki, vitr namazı vacib deyildir. Lakin çox fəzilətli əfsəl namazlardandır. Ən yaxşı vaxtı isə gecənin son üçdə birindən saxlayıb gecə namazından sonra qılmaqdır. Allah təala bizi bu və digər xeyir əməllərə daima müvaffaq eləsin. Aleyküm salam, rahmatullahi, bərəkatuhu və məqfiratı. Qardaş soruşur ki, ov etdiyin heyvanı tapdıqdan sonra, neçə gündən sonra o haram sayılır. Dər sudan tapsın, görsün ki, artıq ölüb, o yemirsən. Çünki ola bilsin, boğulub öləndə də ki, haramdır artıq. Yox, belə qırağda tapmışsansa, nə qədər ki, xarab olmayıbsa, yemək burada problem yoxdur ki, məncə onun gün həddi yoxdur, neçə gündən sonra mundar sayılır. Bilmirəm, indi varsa da mən bilmirəm, axı. Mən bildiyimə görə odur ki, yəni orada gün şey yoxdur, təqiyyid yoxdur günə. Yəni vursun, əsas ki, suda tapmayasan ölürsün. Quruda tapsın, problem yoxdur. İndi xarab olmayıbsa, bir şey olmayıbsa, yiyə bilərsən, düzün Allah bilir. Aleyküm salam, tula bərəkətli. Qardaş soruşur ki, bir nəfərin qohumu var, onun çoxlu heyvanı var. O heyvanları göstərib qohumu bankdan pul götürmək istəyir. Olmaz qardaş belə şey. Allah təala buyurur ki, Quran-ı kərimdə وَلَا تَعَوَنُوا عَلَى الْاِسْمِ وَالْعُدْوَانِ Düşmənçilikdə və günahda bir-birinizlə yardımlaşmayın. Və faiz də ən böyük günahlardandır. Aleyküm salam, rahmetullahi, bərəkətum. Qardaş soruşur ki, şah namazından sonra mülk sürəsini oxuyuram. Sonra görürsən ki, başım qatışır uşaqlara, filan yatmaqla biraz vaxt uzanır yatmağa. Bu yenə sayılır, bəli qardaş, bəli. Yenə də sənə oxumuş sayılırsan. Çalış nə qədər imkan var, yatmağa yaxınlaşdır. Bunlar gecə zikirlərindəndir.
Amma o ki qaldı fitnələr vaxtı nəsihət verdim bu günləri. Özümə ən birinci sordu sizlərə və ondan da qabaq vermişdim. Aleyküm selam və rahmatullahi və bərəkət. Qardaş deyir ki, bəzən elm tələbələrinin adını çəkəndə qardaşlar Hafizahullah deyir. Bu alimlərə xasdır, yoxsa hamiyə demək olar? Qardaş, bu sözü nəinki elm tələbələrinə, hətta sıradan olan qardaşlara da deməkdə bir şey yoxdur. Duadır da, Allah hifz eləsin. Necə ki, rahmehullah, elə hamiyə demirik. Məsələn, filan kəsin atası dünyasını dəyişdi, rahmehullah, Allah rəhmət etsin. Məhər bu onda deyək ki, məsələn, alimlərə xasdır. Yox, deyirik, hamiyə deyirik. Sadəcə indi alimlər, elm tələbələri daha haqlıdır ki, onlara deyilsin bu söz. Çünki həqiqətən də ümmətin alimlərə, elmə olan ehtiyacı havadan, sudan olan ehtiyaclarından daha çoxdur. Çünki onları dinlə qidalandırır onları. Düzün Allah bilir. Aleyküm selam, tula bərkət. Qardaş soruşur ki, deyir, mən işlədiyim yerdə qadınlar da var. Onlar mənim gördülər namaz qıldığım vəziyyətdə və deyirlər ki, bizi də öyrət namaz qılmağı. Öyrətsin, əlbəttə ki, öyrətsin. Xəlvətdə qalmamaq şərti ilə, yəni təkbətək qalmamaq şərti ilə, bizim 2-3 qadın bu lap təkdə olsa artıq o xəlvət sahibdir. Öyrətsin. Amma həddi aşmadan, zarafatlara getmədən və s. bu şəkildə öyrətsin. Aleyküm selam, tula bərkət. Qardaş soruşur ki, hizbçi deyəndə nə nəzərdə tutulur və bunun biraz mənası. Mənası dərs qoyarım, hizb barədə dərsimiz var, hizbçi barədə. Oradan qulaq asıb ətraflı məlumat götürərsən. Hizb deyəndə hizb partiya deməkdir, dəstə deməkdir. Onun, yəni ki, dəstələşmək, partiyalaşmaq o məna verir. Aleyküm selam, tula bərkət. Qardaş soruşur ki, bəzən olur ki, insan Allahın ayətlərini, onun məxluqatlarını görür, əzəmətləşdirir Allahı. Bundan qəlbi titrəyir. İmanı güclənir və bəzən olur ki, ona adi yanaşır. Bu necə başa düşür, necə olur? Bu, inamsızlıqdır bu. Yox, xeyr qədər, sadəcə imanın zəifliyinə gətirir çıxarır. Həmçində ki, insan getdiyicə görürsən, adiləşir də onda. Amma yeni iman gətirəndən sonra iman gətirən eyni olmur. Yəni, az insanlar görürsən ki, daima qəlbi imanla dolu olaraq qalır. Daima imanı artır. Lakin iman bilirsiniz, əhlisinin var, imanın etiqatına görə artır və azalır. Aleyküm selam, tula bərkət. Qardaş soruşur ki, o vaxtçı xavaricilər Əli ibn Əbu Talibi təkfir edirdilər, onu kafir gördü. Bugünkü xavaricilər necə, görürlər ya yox. Bu indi bəziləri var, əgər belə mərdi-mərdani aqidən yaşayırlarsa, onlar da görürlər kafir. Mən məsələn, Omandan biri ilə söhbət eləmişəm, xavaricilər Əli ibn Əbu Talibi Muaviyyəni təkfir edirdi. Ha. Amma ki, yox, bunlar heç bilmir axı nə yaşayırlar, heç yaşadıqları əqidən heç bilmirlər əsasların, usulları necədir. Ona görə eləyir, eləmir. Həm də ki, o dövrdə hakim o idi, onu eləyirdilər. Bu dövrdə də bunların da dövründə hakim başqalarıdır, başqaları eləyirlər. Əgər o dövrdə yaşasaydılar, onlar da eləyərdi Əli ibn Əbu Talibi. Aleykum əssalam və rahmatullah və bərəkətuhu. Qardaş soruşur ki, biri məsciddə sarımsağı çox yiyib gedərsə, bu haram hökmündədir, yoxsa məkruhdur? Yox, haramdır. Qadağandır. Rasul sallallahu əleyhi və səlləm buyurur ki, o iki xəbisi yiyən bizə namazgahımıza yaxınlaşmasın. Yəni qadağandır, əmr siyağında gəlir, nəhi siyağında gəlir, o da harama dəlalət edir. Ta ki, o haramlıqdan çıxardıb məkruha salan başqa bir dəlilimiz yoxdur. Ona görə nə deyir? Deyir ki, haramdır. Düzün Allah bilir. Aleyküm əssalam və rəhmətullah və bərəkət. Qardaş soruşur ki, bəzən elm əhli arasında və yaxud sırada olan qardaşlar arasında nə isə bir müqayisə gedir və yaxud münaqişə gedir və yaxud mübahisə gedir. Görürsən ki, ədəbsiz sözlər işlənilir və yaxud təhqiramiz fikirlər səslənir. Məqalələr dərc olur. Bunlara nə tövsiyə edərdiniz? Bunlara tövsiyə odur ki, Allah Taala Qur'an-ı Kerimdə buyurur ki: "Lə təstəbil hasənatu vəl səyyə'ə. İdfa billəti hiyə əhsən." Allah Taala buyurur ki, yaxşılıqla pislik heç vaxt bir ola bilməz. Sən pisliyi yaxşılıqla dəf et. "Və izəlləzi beynəke və beynəhu ədavətun kəənnəhu vəliyyun həmim." Deyir ki, səninlə arasında ədavət olanı bir o zaman özünə yaxın bir dost görərsən. وَمَا يُلَقَّاهَا إِلَّا الَّذ۪ينَ صَبَرُوا Allah Teala buyurur ki, bunu deyir, yalnız səbr edənlər nail ola bilər. Onların sifətlərindəndir. وَمَا يُلَقَّاهُ إِلَّا ذُو حَظٍ عَظِيمٍ Və deyir ki, deyir, bunu yalnız deyir, böyük nəsibi olan insanlar edə bilərlər. Sonra buyurur ki, وَإِمَّا يَنْزِغَنَّكَ مِنَ الشَّيْطَانِ نَزْغٌ فَاسْتَعِذْ بِاللَّهِ Sonra Allah Teala buyurur ki, əgər şeytandan sənə bir nəysə vəsvəsə gələrsə, o zaman şeytandan Allaha sığın. Demək, nədir qardaş? Allah Taala bizə bəyan eləmək istəyir ki, əgər sən pisliyi yaxşılıqla dəf eləsən, şeytan sənə gələcək. Ola bilsin gəlsin, vəsvəsə eləsin. O zaman şeytandan Allaha sığın. Bax bu qayda, bu mənhəci qayda əgər bizdə olmasa, biz heç vaxt ədəb xilaflarına riayət eləyə bilməyəcəyik. Belə bir qayda var. Ədəbul xilaf, xilafın ədəbləri.
Xilafın ədəblərini bilmədən xilafa girmək düzgün deyil. Xilaf var, ləbut olacaq da. Lakin bunun ədəbləri var, qaydaları var. Buna riayət eləmək lazımdır. Allah Tala buyurur ki, bir gövmə olan düşmənçiliyini sizi ədalətsizliyə sövq etməsin. Ədalətli olun. Həqiqətən də Allah ədalətli olanları sevir. Budur bizim yolumuz, budur bizim Qurani mənhəcimiz, Rabbani mənhəcimiz. Əgər biz mənhəcdən danışıb başqa şeylərdə mənhəc itiririksə, mənhəc elə tək bir iki şeydə gəlməyib ki. Mənhəc sözü ona görə alimlər deyir ki, əqidə sözündən daha şamildir, daha genişdir. Çünki bütün İslamımızı həyat eləyir. İbadətimizi, ticarətimizi, müamələtimizi, əxlaqımızı, hər şeyimizi əhatə eləyir. Mənhəc məsələsi. Gələk hər şeydə biz mənhəcdən yapışaq. Hər şeydə mənhəcimiz güclü olsun. Allah Taala islah eləsin hamımız. Allah Taala bütün qardaşları islah eləsin və tezliklə bu problemi bizim üzərimizə və bütün dünyadakı müsəlmanların üzərindən qaldırsın. Aleyküm selam, xula bərəkət. Qardaş soruşur ki, yatanda üz qibləyə yatmaq müstəhəbdir. Bu barədə hədis bilmirəm, yatmaq üz qibləyə müstəhəbdir. Lakin hər işdə üz qibləyə durmaq, dayanmaq daha yaxşıdır. Çünki Rasul sallallahu əleyhi və səlləm buyurur ki, "Hayru culusukum mastaqbaltum bihi qiblə." Ən yaxşı oturuşunuz qibləyə tərəf yönəlməyinizdir. Düzün Allah bilir. Və elə bu hədisə nisbətən demək olar ki, bəli, yatmaq da müstəhəbdir. Aleykum selam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, rükudan sonra elleri bağlamak daha racihdir, yoksa açmak. Elleri bağlamak kardeşler. Bu cumhur alimlerinin reyidir. Bakın hele bunları bazı Hanbeli mezhebinin alimleri, Saudiye'de olan bazı müteber alimler değiller. Bunu İbn Bas gibi, İbn Seymin gibi rahimahumullah. Onlar hele hatta o mezhebe muhaliftir, Hanbeli mezhebine muhaliftir. Çünkü Hanbeli mezhebinde el açmaqdır. Ve racih olan görüş de budur. Ve deliller de ona delalet edilir. Və bu barədə İxlas.com-da dərsimiz var. Kim istəyirsə ətraflı məlumat oradan qoysun qardaş, zəhmət olmasa. İxlas.com-un admini buradadır, zəhmət olmasa qoysun, faydalanın qardaşlar. Aleyküm salam və rahmatullahi və bərəkət. Qardaş soruşur ki, təvəssül nə deməkdir? Təvəssül olur ki, hər hansı bir şeyi vasilə götürmək. Vasilə götürmək, yəni ki, Allahla qul arasında hər hansı bir şeyi vasilə götürmək. Bu da icazəli Allahın ad və sifətləri ilə təvəssül eləmək. Həmçinin salih əməllərlə təvəssül eləmək, salih insanların duaları ilə təvəssül eləmək və belə. Yəni, icazəli formalarıdır bu təvəssül. Təvəssülün qadağan olan forması qəbirlərlə və yaxud qadir olmayan bir şeyləri təvəssül götürmək Rəbbi ilə öz arasında. Bunlar hamısı qadağan olan təvəssül növləridir.